Bismillahirrahmanirrahim. Bugünleri Ramazan ayının, oruçluq ayının 22. günü. Allah inşallah bu gündə bizim orucumuzu, namazımızı və ibadətlərimizi qəbul eləsin və tövfiq versin. Yaxşı bəndəlik eləyək, gözəl Allaha itaat eləyək, Allahla bücür münacat eləyək. Allahum məftəhli fihi əbvabı fəzləyik. Ey mənim Allahım, bu gündə mənə fəzilət qapılarını aç. Yaxşı işlər, gözəl işlərin qapısı mənə aç. Və ənzil ələyyə fihi bərakatik. Öz bərəkətləri, öz xeyirləri, qutarmayan xeyirlərindən mənə nazil elə. Və vəffiqni fihili mucibat mərzatik. Məni müvəffəq elə ki, o şey ki sənin rizayətü cəlb eləyər. O rizayətü ələ gətirə bilirəm ondan, o işlərə mənə tofiq ver. Və əskinni fihi buhbuhat cənanik, cənnatik. Və məni yer ver. Öz cənnətlərin içində yol ver öz behiştürə bu gündə. Ya mucibə dəvətil müstərrin. Ey müstər insanlar, əlləri hər yerdən üzülən insanların dəvətin duasın, qəbul eləyən, icabət eləyən sənsən. Odur bu gündə Allahdan dörd şey istədik. Biri budur ki, fəzilət qapılarını bizə aça, yaxçılıqların qapısını aça. Yəni, yaxçı işlər görək və ənzil ələyyə fiyə bərəkatik. Bərəkətin bizə nazil eləyə, işlərimizə bərəkət verə. Adam var iş görər, vələ işinin bərəkəti olmaz. Adam var bir balaca iş görər, Allah ona bərəkət verər. Və üçüncü bu idi ki, istədik bizə tofiq verər ki, hər bir şey ki Allahın rizayətin ələ gətirə bilir ondan, ona bizə müvəffəq eləyə. Və dördüncü bu idi ki, bizi əhli behişt qərar verə və öz behiştində və cənnatində yer verə bizlərə. Ey Allah ki, müstər insanların, əlləri üzülmüş hər yerdən insanların dəvətin və duasın o isticabət eləyə və o bəravur deyilir. Bərəhmətikə ya arhəmər rahimin.